Aktrisanın gizli görüntüsü ortaya çıxdı. Məşhur aktrisanın bu görüntüsü hamını təcrübləndirdi. Söz gedən görüntüdə aktrisanın sevgilisi ilə olan görüntüsü sosial mediada qısa müddətdə xeyli baxış toplayıb. Həmin görüntüdə aktrisa Angelina'nın sevgilisi ilə birlikdə yataqdan videoları paylaşılıb. Video bir çox adam tərəfindən tənqid atəşinə tutulub. Bəziləri isə normal hal kimi qarşılayıblar.